yönetim, ben yine de sizin evimizin yeniden görüşünüze gelmişim. Dedim bu iki günlük güçlendirilmiş karantin günlerinde çoktan da video çekmemişim. Paylaştığım videolar çok çek, bazılarını çeki çeki paylaşmışım. Bazıları yaktaşta kalıbdı, çay paylaşmışım. Sizlerle bir yüngülcə bir video paylaşım. Bir makyaj eləyəcəm. Yine Ever Beauty paletini götürmüşəm. Gözümün altına ve bazı kimi üstünə konsiler eləmişəm. Bu rəngi götürəcəm. Dırnaqlarımdan qorxmursunuz. Dırnaqlarım da güclendirilmiş karantin rejimindədir. Yəni dincəlirlər. Tək bir rəngdən gözümün üstündən keçəcəm. O da bu rəngdir. Bu belədir, qopur. Nə yapa bilirim? Saçlarımı rəngləməliyəm. Çünki dediyim kimi o farı kraskası, farı rəngi yaxşı tutmadı gözüm, saçımı. Üstündən iki dəfə yüngülcə blandorla saraldan kimi oldum. İndi sabahda bir süründü inşallah. Onu mən rəngləməliyəm əslində. İndi görək nə olacaq, nə vaxt rəngləyəcəm. Ondan sonra rəngi də istədiyim effekti verməzsə, yəqin verməyəcək. Olsa olsa elə bu rəngin özü olacaq. Bir daha sonra saraldacağım ve istedim yaya kadar daha açıq rəng eləyim. Çünkü yayda mən daha açıq rənglərə üstünlük verirəm. Bu arada videolarımı izlediğiniz için, rəylər yazdığı için təzə qoşulan izleyicilərə də xüsusi təşəkkürümü bildirirəm. Bir nəfər yazıb ki, Rəymi xanım giveaway'nizde iştirak eləmişdim. Yeni giveaway olacaq mı bizlərə? Gözəl kosmetikalar hədiyyə edəcəksiniz. İnşallah sponsorlar tapılar. Valla, mən öz cibimdən ikinci giveaway'ı keçirtməyə qərarına gəlmişdim. Və gümüş rəngli bijuteriyalarda göstərmişdim ki, o üzükləri ki, hansını ki, giveaway için nəzər tutmuşam, eləmişəm. İnanın, heç kim bəyənmədi, heç kim də qatılmadı. Bir köhnə qalibim qatılmışdı. Bir iki nəfər də uğurlar yazmışdı. Çünki öyrəşiblər bahalı hədiyələrə. İnanın, bahalı hədiyələrə. Mən də əsəbləşdim, sildim. Yəni, mən öz cibimdən aldığım hədiyə idi. Yəni ki, hədiyənin ucuzu bahalısı olmaz, əsas cibdəndir. Amma insanlar pis öyrəşiblər. Mən də dedim ki, pis öyrənənlər, o hədiyəni bəyənməyənlər zəhmət çəkər. Qoyur, könlü balıq istəyənin quyruğu suda gərək. Məni 50-70K eləyərlər. Ondan sonra mən də giveaway biznesinə qoşularam. Bilənlər bilir, bilməyənlər bilmir. O bahalı hədiyələr, pul paylayanlar, nə bilim, 50 sponsoram... follow et, 100 sponsor follow et, qaz vurub qazan doldurlar. Belə deyək də, mənim özümə də gəlir ki, sponsor kimi gəlinçliyim. Baxır, 50 manatdan və daha yuxarı olur. Məsəl üçün, belə deyək də, 100 sponsordur, 100 manatdan o sponsordan yığır. 100-ü 100-ə vuranda nə qədər eləyir? 10 min manat eləyir. Onun haradasa 2000-ini, lap 3000-ini götürsə, hədiyələr kimi qoysa, heç 3000-ə qalxmır. 2000-ini hədiyə kimi və... giveaway tanıtmaq üçün reklam kimi versə, əlbəttə ki, deyir ki, filan sponsorlara qatıl. Əlbəttə ki, sponsorların orada izləyici sayı artır və giveaway qutarandan sonra maraq dairəsindədirsə, həmin giveaway qatılanlar qalır sponsorda. Sponsorun qazandığı bu olur və izləyicinin qazandığı və giveaway keçirən qazandığı nədir? Belə deyək də, yenə deyirəm, orta hesabdan deyirəm. 100-ü vururuq 100-ə 10 min, onun 2000-ini qoyduq reklama və izləyicilərə verilən hədiyəni 8000-ini qoyur cibinə. Yəni belə, ona görə, amma mən öz cibimdən almışdım, ona görə əgər kim sürərsə bahalı hədiyə istəyirsə mənim o bəyənmədilərsə İnstagramda, mən niyə bir gözümə həmişə əyri çəkilir, bilməm, həm gözlərim fərqlidir, onda gərək gözləsinlər, ya mənə yardım etsinlər, 50-70K olum, hər yanda reklam eləsinlər, ya da ki, nə vaxt 50-70K olaram, mən də giveaway biznesinə qoşularam, qaz vurub, qazan, dolduraram, onda... O cür bahalı hədiyələr paylaram. Bəyənmədilər, mən də dedim, bəyvərin axtının dişinə baxmazlar, bəyənmirsiniz, bəyənməyin. Özünüz bilərsiniz. Amma, yəni, söhbət belədir. Mən niyə giveaway ikinci dəfə keçirtmədim və daha keçirtmək qərarında deyiləm. Dediyim kimi, 50-70K-ya nə vaxtsa çatsam, tez bir zamanda lap çatsam, giveaway biznesi dəbdə olsa və giveaway biznesindən qazanırsam, həm özüm qazanıram, həm də siz izləyiciləri qazandıraraq sevinərəm. Belə, sevindirərəm. Belə bir tuşu götürürük. Adı Reluidi, badımcan rəngindədir. Hələ üstündə də yazıb baklajam. Həqiqətən də belə badımcan rənglidir. Bunu yüngül belə yay makyajı kimi də eləyə bilərsiniz. Gündəlik makyaj kimi də eləyə bilərsiniz. Tüt pomada ilə də arası gedəndə eləyə bilərsiniz. Problem yoxdur. Gözümüzün üstü küpriklərimizi eləyirik. Tədbiq edirik.
Hamı məndən mukbang videosu istəyir. Direktdə çoxlu mesajlar gəlir. İnşallah eləyərəm yenə mukbang videosu. Bir tematikada tapım. Düz deyənə də deyirəm, mən mukbanger deyiləm. Mən yəni elə deyirəm. Sadəcə nə isə yeyə yeyə sizlərlə söhbət eləyə bilərəm. Adı olar Ale Mukbang. Yəni mən əslində özüm mukbang həvəskarı olan bir insan deyiləm. Mən bunu dəfələrlə demişdim. Amma fikir verirəm ki, mukbanga baxış sayı çox olur. İnsanlar kiminsə yemək yeməyindən nə ləzzət alırlar, mən bilmirəm. Belə bir qaş karandaşıdır. Qaş qələmidir. Flormar 401. Sadəcə boşluqları dolduruq. Siz bilirsiniz ki, mən heç bir tənal əsasdan istifadə etmirəm və insanlara da məsləhət görmürəm gündəlik həyatda. Hələ ki, isti dövrlərdə. Belə. Və indi keçirik, əvvəl pomadamızı eləyik, sonra Rumiyana oyandadı, əliyik, kirşanı falan gətirərəm. Əslində yox, kirşanım buradadır, ömək. Gəlin kirşandan keçək. Məkin Fix studiyasıdır. Və bu mənə minam vermişdi, çox sağ olsun. Catrice'in Generation Matte 05 Dangerous Lipstick. Çox gözəldir Catrice. Avropadan gətirilib, Niderlanddan mənə. Burada yəqin səhifələrdə satılır. Qəhvəyi nude. Qəhvəyi sayma olar nude-da. Kontrol eləməyə çalışdım. Təhminəyə buradan salamlar. Heyf karantin içdi, təhminə gələnmədim. Nələr-nələr planlaşdırmışdıq, fotosesiyalar filan, bəs məkan. Bu arada təhminəyə bir daha çoxlu təşəkkürlər hədiyələr üçün. Təhminəyə yenə sənə hədiyələr hazırlamışam. İnşallah gələndə sənə hədiyələrini verəcəm. Necə deyirlər, kasıb malı çoban Ərman xanım. Keçən dəfə məni utandırdı təhminə. Çox qəşəng bahalı hədiyələr gətirmişdi. Çox təşəkkürlər. Təhminə mənim izləyicim idi. Hardasa biz yaşıda olaraq. Bir iki yaş kiçikdir məndən. Bir neçə yaş kiçikdir məndən. Və biz dostlaşdıq. Çox sevirəm təhminəni. Canım sən təhminə. Sən gəl təkim. Sən gəl, hədiyəsi olan lazım deyil, sən özün mənə hədiyəsi, hədiyə demişkən, təxminən bizdə bütün Azərbaycandan yazılır, mənim bir rəfiqəm var idi. Elə ki, gördü təxminə ilə şəkillər, filan hələ təxminən hədiyə verdi. Mən mənə hədiyə olan yerdə yox, şəkilimiz olan yerdə. Mən bu xanım məni də izləyir, çox istərdim görüşmək. Bizim o mənə güldüyü bildiyi nə üçün görüşmək istəyir, elə belə də təxminən tanımazdım. Yəni, mən soru deyəndə ki, mənim belə izləyicim var, dostluq eləyirik, deyirdi o kimdir. Elə ki, hədiyələr gördü, bu xanım məni izləyir, mən də onunla görüşmək istəyirəm. Amma heç elə belə də, məsəl üçün, təxminədən söz açanda ki, hə, mən bu izləyicim dostum, deyirdi, hansı izləyici, deyirdim, deyəsin, sən üzülür, hansı? Var idi biri, narsist, həsiyyətli. Bu nədir? Catherine Erley'in Terracotta Blusher 403. Və cəvdəmlə, heç bir nəyə lazım deyil, sadəcə özün gəl, sən nə deyən, özün gəlməyə bir də mənə qəşəng fotosesiya eləməyindir, çünki təxminə qəşəng şəkillər çəkir, digital marketing üzrə mütəxəssisdir. Cəvim, belə bir 0-2 fleşdir, görəsəm, karantin qutarsa təxminə gəlib çıxar, çünki gələni də gedəni də karantinə salacaqlar ona görə. Yaxın gələcək də təxminəmi görməyəcəm, oysa nə planlar qurmuşduq. Ki, gəzəcəyik şəhərdə, şəkillər, fotosesiyalar filan. Belə, mənim makyajım bu qədər. Əminəm, bəyəndiniz, bəyənməyənlərdir, mən bəyənmirəm. Bu mənim brand sözümdür. Əsas mən özümü bəyənirəm, əsas mən özümlə harmoniyadayım. Sizi də elə məsləhət görərdim. Özünüzlə harmoniyada olun, özünüzü bəyənin. Siz, inanın, özünüzü bəyənsiniz, hamı sizi bəyənəcək, bəyənməyənlər də vız gələcək sizə. Belə, mən YouTube kraliçəsi Rəhmə Əflatunun bu və ya digər videosunu bəyəndinsə, like-ları şəhər qoymağı, dislike qoyan o kişi, zafrəngin dislike-ını qoya bilər. Və
Işıp başırın kommentlerinizle beni motivleştirmeyi unutmursunuz. Kenardan ben YouTube Kraliçesi Rəhmə Əflatunun kanalına konuq olanlar benim kanalımdaki bütün videoları tam baxış geçirtmeyi, kanalıma abone olmağı, kanalıma abone olduqda zıngır işarəsini tıklayarak aktiv etmeyi unutmurlar ki, hər dəfə yeni bir paylaşımla gəldikdə dərhal sizə bildiriş gəlsin. Əlbəttə siz də like-larınızla, şirin motivləşdirici kommentlerinizle beni motivləşdirmeyi unutmursunuz. Sizi sevdiyimi de unutmursunuz. 7-24 daxili ve harici güzel olmak dileğiyle. Her zaman baxımlı, marifli, sabahlı ve sabahlı olmak dileğiyle. Her zaman fark etmez pandemiya var, yoxdur, sağlam ve sehatli olmak dileğiyle. Bütün mənfi meyarlar, bütün mənfi insanlar, bütün mənfi insanlar, xüsusilə de real hayatta uzak olmak dileğiyle. En asası pozitif ve hoşbəxt olmak dileğiyle. Sizden ayrılıram. Ya, unutmursunuz ki, pozitifli hoşbəxtliğin en büyük açarı ve qurtulma, bədbəxtliklerden qurtulma açarıdır. Bu karantin günlerinde güclendirilmiş karantin günlerinde ve diğer günlerinde özünüzden muğayyat olun. Gələn görüşlerde hoşça kalın.